Gördüyünüz bu turboreaktiv raketdir. Torpağa bastırılıb. Onun kənarlarına isə 120 mm-lik minata mərmilər düzülüb. Kənardan idarə olunan bu tələ işə salındıqda ərazidə çox güclü həm partlayış dalğalı, həm də partlayış qəlpəli effekt yaranır. Keçmiş dəngərlərin üstündə əl qumbaraları və tələ məftiliyindən digər ərazidə yerə metal çubuq vurulmaqla bərk edilmiş tələ qurğularıdır. Üst-üstə bastırılmış piyada minalarıdır. Müxtəlif növ artilleriya mərmilərinin, o cümlədə minatan mərmilərinin üzərinə qoyulmuş piyada minalarıdır. Üst-üstə qoyulmuş tank əleyhinə minalar və partlayıcısının yerinə piyada əleyhinə mina PM-in yerləşdirilmiş vəziyyətdə aşkar olunub. Ondan başqa 100 mm-lik su borularının, hansı ki 1 metr uzunluqda həmin borular kəsilib, onların içərisinə hazır metal qırıntıları qəlpə kimi və içərisinə partlayıcı yerləşdirməklə qurtarış üçün hazırlanmış partlayıcı qurğular düzəldilib. Bütün bunlar düşmənin torpaqlarımızda qoyub getdiyi lənətli nişanələrdir. Əslində, bu dəlillər ermənilərin xalqımıza qarşı olan nifrətin göstəricisidir. Yeganə məqsəd istənilən yolla Azərbaycan vətəndaşına zərər verməkdir. Göründüyü kimi, insanlıq heç də qarşı tərəfi maraqlandıran məsələ deyildi. İşğal dönəmində erməni hərbi birləşmələri hərbi strateji baxımdan əhəmiyyətli olan yerləri minalamaqla yanaşı, həmçinin ehtimal olunmayan yerlərə də mina bastırıblar. Gördüyünüz bu subartizan quyusunun kənarından 4 ədəd piyada əleyhinə mina aşkarlanıb. Bu sarı payalar həmin minaların aşkarlandığı yeri göstərir. Zərgər dəqiqliyi, xüsusi diqqət, peşəkar yanaşma ilə doğma yurdumuzu minalardan azad edən ana əməkdaşlarının işini çətinləşdirən məqamlar da var. Ərazimiz çox çirklidir, çətinlikləri də odur ki, tank əleyhinə mina ilə piyada əleyhinə mina qarışıqdır. Xətləri tapdığımıza baxmayaraq heç bir standartlara uyğun gəlmir, heç bir hərbi standartı yoxdur. Qarışıq mina sahələrinə əsasən keçmiş təmas xətti olan ərazilərdə rast gəlmək mümkündür. Eni təqribən 8-10 metr olmaqla bir-birini əvəzləyən beton dirəklər, tikanlı məftillər və minalar. Qarışıq mina sahələrində fərqli təyinatlı, fərqli markalı minalara çox rast gəlinir. Amma bəzi hallarda nadir rast gəlinən minalar da var. Bu gördüyünüz mina OZM-72 minasıdır. Piyada əleyhinə minalar arasında ən təhlükəlisi hesab olunan OZM-72 partlayış vaxtı bir yox, bir neçə insanı sıradan çıxarmaq üçün nəzərdə tutulub. Bu mina sahələrində istismar müddəti keçmiş, qismən çürümüş metal korpuslu mina və partlamamış döyüş sursatları da kifayət qədərdir. Bu isə təhlükəni pik nöqtəyə çatdırır. Demək olar ki, burada mina məqsədli şəkildə yol kənarlarıdır, işıq dirəklərinin dibləridir. Bütün yerlərə mina bastırılıbdır burada. Burada əvvəl o birinci Qarabağ müharibəsindən qalmış belə sursat, partlamamış sursatlar var, minalar var. Çox bir təhlükəli bir vəziyyətdədir bu yer. Daha bir çətinlik isə ərazinin metal qırıntılarla çirklənməsidir. Metala reaksiya verən minaxtaran detektorun siqnal səviyyəsi artır və cihaz gücsüz qalır. Belə halda minaxtaran yalnız qazma yolu ilə ərazini təmizləmək məcburiyyətində qalır. Yəni hər santimetr torpaq qazılaraq təmizlənir. Bəli, minaxtaran sağ əlini yuxarı qaldırdısa, demək ərazidə növbəti ölüm tələsi aşkarlanıb. Az öncə minaxtaranımız ərazidən bir ədəd tank əleyhinə mina aşkarladı. Ərazilərin təmizlənməsində minaxtaran itlərdən də istifadə olunur. Bu xüsusi təlim görmüş heyvanlar ərazidə olan minaları, partlamamış sursatları mükəmməl şəkildə aşkarlamaq qabiliyyətinə sahibdirlər. İtlər insanın ilk dost olduqlarını əyani şəkildə burada sübut edirlər. Özləri də dərk etmədən onlarla, bəlkə də yüzlərlə insanın həyatını xilas edirlər. Təəssüf ki, bəzən öz canları hesabına. Düşmən torpaqlarımızdan çıxarılarkən əlində olan bütün imkanlar hesabına min bir hiləgərliklə mina və tələlər qoyub gedib. Lakin bu torpağın əsl sahibləri onu düşməndən azad etdikləri kimi minalardan da təmizləyir. Biz erməni xislətinin davam etdiyini məhz minalanmış ərazilərə dair qeyri-dəqiq formularların verilməsində açıq-aydın görürük. Bu terora dünya ictimaiyyəti və aidiyyatı orqanlar susduğu halda xalq olaraq üzərimizə düşən vəzifələr var. Torpaqlarımızın minalardan təmizlənməsini gözləmək. Qeyri-qanuni yollarla işğaldan azad olunmuş ərazilərə səfər etməkdən çəkinək. Çünki əks halda bu partlayış
bizim ayağımız altında olabilir. Elnur Tofik, Elmin İsfendiyarov, Orxan Qayıbov, ASTV Xəbər.